Əzizlərim, hər vaxtınız xeyir. Əvvəllər Azərbaycan Formula 1 yarışlarına yalnız ev sahibliyi eləyirdi. Ancaq indi mənə elə gəlir ki, Formula 1 də olmasa Formula kateqoriyalarının bir çoxunu Azərbaycanda təmsil eləmə ehtimalı yüksəkdir. Və bu minvalla mən istəyirəm hamınızın nəzərinə çatdırım ki, 20 ildir mən o idmanı evdə simulyator vasitəsilə, yəni təkmilləşdirirəm özüm üzərimdə. Və mən təsəvvür eləyirəm ki, Azərbaycanda analoqu olmayan bir nəticələr əldə eləmişəm. Yəni praktikada olmasa da simulyator vasitəsilə. Artıq 7-ci nəsil simulyatorla mən bu işi davam elətdirirəm. Və nəzərinizə çatdırım ki, bu heç də uşaq-muşaq işi deyil. Şübhəsi olan varsa bir test drive yetər. Aklında bulunsun.